mektubu yazarım. Gözümün nuru kardeş. Benim ata yurdumun ocağı koru kardeş. Sen iman yerimizsen, son güman yerimizsen, odu sönmeye koyma, ocağı koru kardeş. Sana mektup yazıram, dört divar arasından. Her kelimeye kan sızır kalbimin yarasından. Her cümlenin nöktesi yüreğimin kanıdır. El üzüp bu hayattan ayrılmak nişanıdır. Derdi mürekkeble yok, gözyaşımla yazıram. Gözümdeki bu yaşlılar, kalbimdeki telaşlar ruhunu terpetmese, mektubu lap kanlı da yazmak için hazıram. Belki kanı görende kanım biraz çalxana. Benim xeste halıma biraz ruhun terpene, biraz yüreğin yana. Ne əcəldən qorxuram, ne dermandan iğneden. Senin soyuqluğundu məni belə göynədən. Diken bassa elinə, elə billəm ox olub sancılır yüreğimə. Daş deysə ayağına, elə billəm dağ uçub daş düşüb kürəyimə. Başın ağrıyan zaman mənə gəlsin demişəm, səndə olan ağrılar, səndə olan acılar. Qardaş ağrıyan zaman dərdini yana yana belə deyib bacılar. Əzizinəm, ay qardaş. Qaş kirpiyi yay qardaş. Ölsə bacılar ölsün, heç deməsin vay qardaş. Yanımda xəstələr var, yanına qardaş gəlir, yanına bacı gəlir. Evinin yaraşığı, başının tacı gəlir. Və sən harada qalmışsan, görünmürsən bir aydı. Qardaş adı dilimi yandıran bir haraydı. Aksakaldan ar edip büyükten utanardın. Qohumunu, dostunu vaxtında hatırlayıp vədəsində anardın. Niye kestin aranı? Qalbini buz elədin. Bu bahalı başını niye ucuz eylədin? Axı səni dost kimi yalamaq istəyirəm. Qollarımı boynuna dolamaq istəyirəm. Kapı açılan zaman kalbim kopur yerinden. Görürüm sen değilsen. Kök sötürürüm derinden. Belki deniz kabarıp, yeri dalgalar basıp, çöküp katı karanlık her yanı kesip duman. Belki körpüler uçup geçmeyi yoktu güman. Yersizdi bu suallar. Ne qar var, ne quran var. Her şey öz qaydasında. Yine dağ var, aram var. Dünya dolu sevgidir, dünya dolu məhəbbət. Təkcə mənəm yataqda qardaş üzümə həsrət. Yandırıram yeri, göyü, yandırıram bu həyatı, sənə təsir etməsə söylədiyim bayatı. Əzizinəm qardaşı, qarlı dağdan qardaşı. Xəstə könlü nar istər, mənim könlüm qardaşı.
Kestirse de üstümü derde aman vermerem. Özün gelip çıkmasam, ölüme can vermerem.